Bəxtiyar Vahabzadə deyib ki, təbiətin könül açan min rəngi, min səsi var. Hər könülün min arzusu, min səsli nəğməsi var. Bu arzular, bu nəğmələr, bu səslər bir saz kimi. Mənim solğun sözlərimdə heç dil aça bildimi? Hissim dərin, sözüm solğun, qəlbim geniş, sinəm dar. Məndən əvvəl doğulubdu sinəmdəki duyğular. Səhv atılan addımları sonradan anlayıram. Baxıb vicdan güzgüsünə özümü danlayıram. Siz, ey yanlış addımlarım, məni dərdə saldınız. Mən sizinlə döyüşdükcə günü-gündən çoxaldınız. Mən haqq hesab istəyirəm. Gecələr gündüzümdən, narahatam, narazıyam. Ömrüm boyu özümdən. Bizim sənət dünyasının qırıq telli sazıyam. Bircə ondan razıyam ki, özümdən narazıyam. Bircə ondan razıyam ki, özümdən narazıyam.